Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bugün Azərbaycana qısa müddətli işgüzar səfərə gəlib. Səfərdə onu Ətraf Mühit və Şəhər Salma Naziri Murad Qurum, Xarici İşlər Naziri Mövlud Cavuşoğlu, Müdafiə Naziri Hülusi Akar, Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmayloğlu, Prezident Administrasiyasının Kommunikasiyalar İdarəsinin rəhbəri Fəxrəddin Altun, Prezidentin mətbuat katibi İbrahim Kalın müşahidə ediblər. Ərdoğanı Prezident İlham Əliyev qarşılayıb, onları bir yerdə Füzuli Beynəlxalq Hava Limanının açılışını ediblər. Daha sonra Zəngilanda Türkiyə şirkətlərinin də iştirakı ilə yaradılacaq Ağıllı Agroparkın təməlini qoyublar. Prezidentlər daha sonra Zəngəzur Dəhlizi, Horadiz, Cəbrail, Zəngilan, Ağbənd avtomobil yolunun təməlini qoyublar. Bundan sonra Əhmədbəyli, Füzuli, Şuşa avtomobil yolunun tikinti işlərinin gedişi ilə tanış olublar. Bugün Ata Abdullayevın növbəti məhkəmə prosesi baş tutub. Məhkəmə prosesində zərər çəkmiş şəxslər dindirilib. Onların arasında keçmiş MTN əməkdaşı Elçin Əliyev də olub. O, Sabunçu rayonunda yerləşən torpaq sahəsində Ata Abdullayevın çəkiliş apardığını və onu ərazidə qanunsuz ağaçları kəsməkdə ittiham edərək 15 min manat pul tələb etdiyini deyib. Elçin Əliyev deyib ki, Ata Abdullayev əraziyə gələrək canlı yayım açıb və canlı yayımda onu ərazidə ağaçları qanunsuz kəsməkdə ittiham edib, eyni zamanda onun ünvanına təhqirlər səsləndirib. Bundan sonra Əliyev fevralın sonunda işlədiyi DTX-ya şikayət edib. Digər zərər çəkmiş Cəmil Babayev də bildirib ki, Ata Abdullayev ondan 7000 manat pul tələb edib və onu sahibi olduğu obyektin qarşısındakı ağacı kəsməkdə ittiham edib. Cəmil Babayev deyib ki, həmin ağac onun maşınının üstünə aşmışdı və bu barədə o dövlət qurumlarına məlumat vermişdi. Ertəsi gün isə qurumun əməkdaşları və Ata Abdullayev hadisə yerinə gəlib. Hadisə yerində Ata Abdullayev Cəmil Babayevə deyib ki, "Stat, mənə deyirdi ki, ağacı sən kəsmisən, əlində telefonu tutub məni göstərib deyir ki, baxın, pullar var, hər şey edirlər. Ondan sonra müxtəlif idarələrdən gəldilər, bir ay obyektim işləmədi, nə qədər orqanlara çağırdılar. Get, gözlə, izah elə," dedilər. Statın sonu. Hər iki zərər çəkmiş Abdullayevın məhkəmə tərəfindən cəzalandırılmasına tələb edib. Xatırladaq ki, Abdullayev martın 12-sində DTX əməkdaşları tərəfindən saxlanılıb. Onun barəsində Cinayət Məcəlləsinin 182-ci maddəsi ilə cinayət işi açılıb. Məhkəmədə onun cinayətləri təsdiqini taparsa, 10 ilə qədər azadlıqdan məhrum etmə cəzası gözləyir. Həbsdən çıxanlara bir dəfəlik müavinət veriləcək. Bəs bu müavinət kimlərə şamil olunur və miqdarı nə qədərdir? Sosial saat verilişində Dövlət Sosial Müdafiə Fondunun sosial ödənişlərin təyinatı üzrə mərkəzi filialının direktoru Mayıl Məmmədov deyib ki, cəza çəkmə müəssisəsindən azad olunan və sosial adaptasiyaya ehtiyacı olan şəxslərə minimum əmək haqqının 4 pisli miqdarında bir dəfəlik müavinət veriləcək. Əlbəttə, ilk növbədə həmin şəxs sin sosial adaptasiyaya ehtiyacının olub-olmadığı yoxlanılacaq. Bundan sonra bir dəfəlik 1000 manat pul ödəniləcək. Mayıl Məmmədov bildirib ki, bu vətəndaşın müraciəti əsasında fondun əməkdaşları tərəfindən müəyyən edilir. Oktyabrın 20-sində Suriyanın İraq və İordaniya ilə sərhədin kəsişdiyi Ət-Tanıfdakı Amerika hərbi bazasına edilmiş hücumun təfərrüatları məlum olub. Fox News telekanalının əldə etdiyi məlumata görə bazaya İran zərbə indirib və Amerikanı bu barədə
xəbərdar edib. Edilmiş xəbərdarlıqdan sonra Amerika öz hərbiçilərini bazadan təxliyə edib. Məlumata görə 200-ə qədər Amerikalı hərbiçi təxliyə edilibmiş. Lakin buna baxmayaraq, həmin vaxt ərazidə 20-yə yaxın hərbiçi də qalıb ehtimal olunur ki, onlar xüsusi dəmir-beton sığınacaqlarda olublar. İranın hərbi bazaya zərbə endirmək niyyətini gizlətmirdi və hücumdan əvvəl həmin rayonda pilotsuz təyyarələr uçuşları edirdi. Məlumata görə, edilmiş hücumdan əvvəl Amerika tərəfinə 24 saat vaxt verilibmiş. ABŞ-ın rəsmi şəxslərindən biri bazaya hücumun İran tərəfindən təşkil olunduğunu təsdiqləyib, ancaq bildirib ki, pilotsuz uçuş aparatları İrandan havaya qalxmayıb. Hücumda partlayıcı daşıyan 5 PUA iştirak edib və onlar bazanı həm Amerikalılar, həm müxalif Suriyalılar yerləşən hissələrinə zərbələr endiriblər. Ölən və yaralanlar barədə məlumat verilmir. Pentagonun rəsmi nümayəndəsi John Kirby keçirdiyi brifinqdə bu hücumu mürəkkəb koordinasiya edilmiş və məqsədli adlandırıb, lakin təfərrüatlar haqda danışmaqdan imtina edib. O, eyni zamanda Amerika tərəfinin hücumdan əvvəl xəbərdar edildiyi haqda məlumatları da şərh etməkdən boyun qaçırıb. Və sonda havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə oktyabrın 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Lakin yarımadanın bəzi yerlərinə gecə yağış yağacağı ehtimalı var. Şimal qərb küləyi əsəcək, gündüz cənub qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 7-9, gündüz 12-14 dərəcə isti. Bakıda gecə 7-9, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 773 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava şəraiti yağmursuz keçəcək, lakin bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8 dərəcə isti, gündüz 10-15 dərəcə isti olacaq. Dağlarda isə gecə 0-5 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.